Mən sizin bacınıza, dertlerinizi, etiraflarınızı rahat şekilde gelip mənə söyleyə bilərsiniz. Sir saxlamağı bacarıram. Bəzilərini açaram, o sirlərin siz istəsəz, bəziləri isə bir ömür boyunca ölənə qədər burada gedər. Hətta qəlbimə dəysəniz də, yanımda sirriniz varsa, onu saxlayacağım. Çox gözəl bir söz var, deyir, birinin necə olmasını istəyirsənsə, necə bir insan olduğunu bilmək istəyirsənsə, yavaşca, birazca ayağını bas. O zaman onun iç yüzünü görəcəksin. Vursaz da, öldürsəz də, sirlərinizi söyləməm heç kəsə. Rahat olun. Əsas odur ki, siz mənə inanıb, gəlib öz dərdlərinizi deyirsinizsə, etirafınızı mənim yanımda, bizim yanımızda edirsinizsə, mən sizə sonsuz təşəkkür edirəm. Deməli, mən sizin ailənizin üzvüyəm, bəlkə də ailənizin bir üzvündən daha da yaxınam. Çox sağ olun.